İmişlidə sayıcə 14-cü asan xidmət mərkəzi fəaliyyətə başlayıb. Regional mərkəzdə İmişli və onun ətraf rayonlarında yaşayan vətəndaşları 11 dövlət orqanı, həmçinin özəl şirkət və müəssisələr tərəfindən ümumilikdə 300-dən çox xidmət təqdim olunur. Bu il asan xidmət mərkəzlərinin sayı artıq 15-ə çatdı. 14-cü mərkəzimiz məhz İmişlidə oldu. İmişli Asan Həyat Kompleksinin tikintisinə 2017-ci ilin martında başlanmışdı və bu ilin oktyabrında başa çatdı. İmişli Asan Həyat Kompleksi Saatlı, Biləsuvar, Beyləqan, Zərdab, Füzuli rayonlarında qeydiyyatda olan 624 mindən çox vətəndaşımıza xidmət göstərəcək. Mərkəzin xidmətlərindən ilkin yararlanan vətəndaşlar şəxsiyyət vəsiqələrini və ümumi vətəndaş pasportlarını dəyişdirmək istəyənlər oldu. Qızımızın 16 yaşından əlaqədar vəsiqəmizi dəyişirik, şəkilli vəsiqəli. Ona görə müraciət eləmişik. Hal-hazırda xidmət yaxşıdır, razıya xidmətdən də. Gəlmişdi pasport götürməkə, xarici pasport çox gözəldir. Xidmətlər çox gözəl gedir. Pasport dəyişəcəkdim, yəni pasportu gəlmişəm, hal-hazırda dəyişmişəm. Yəni 5 dəqiqə çəkmir, dəyişirlər. Razıyam hal-hazırda buradan hasat xidmətdən. İlk iş günü burada işə başlayanlar üçün də əlamətdardır. Mərkəzdə ümumilikdə 200 əməkdaşın və 50 asan könüllüsünün fəaliyyəti üçün hər cür şərait yaradılıb. Xeyr könüllülük müddətim olub, daha sonra təcrübəçi olmuşam, indi hal-hazırda burada fəaliyyətə başlamışam. Vətəndaş sıxlığı çoxdur, yəni yeni açılmış mərkəz olduğu üçün çox insan gəlir, müraciət edir. Yönləndiririk, biz də növbələrimizi veririk. Bu elə. Yaxşıdır hər şey, hər şey qaydasındadır hal-hazırda. İmişlidə Asan Xidmət Mərkəzi Asan Həyat Konsepsiyası əsasında fəaliyyət göstərir. Burada ictimai yaşı obyektləri də istifadəyə verilib. Kompleksdə Asan Peşə Məktəbi fəaliyyət göstərir və burada dərzilik, eləcə də aqrar ixtisaslı kadrların hazırlanması həyata keçiriləcək. Abad ofisi və Abad Food Hall-da istehsal olunan məhsulların nümayişi ilə yanaşı satışı da həyata keçirilir. Teatr zalında Asan Xidmət könüllülərinin hazırladığı tamaşaların nümayişinin keçirilməsi də nəzərdə tutulur. Asan Parkda açıq hava konsertləri üçün də imkan yaradılıb. İmişli Asan Həyat kompleksinin açılışını Prezident İlham Əliyev oktyabrın 22-sində edib. Azərbaycanda 15 asan xidmət mərkəzi mövcuddur. Onlardan 5-i Bakıda, 10-u isə regional mərkəzlərdir. Gələn il isə daha 5 regional asan xidmət mərkəzinin açılması nəzərdə tutulur. Nailə Həsənova, Gülnar Əzizova, Seymur Sahibzadə, CBC İmişli.